Hər kəsə salam. Triginta Septem kanalında Ragnarok seriyasına davam eləyirəm. Bəli, mən Septem sadəcə Septem müraciət edə bilərsiniz. Arada özümə sual verirəm. Niyə kanalın adını Septem qoymuram deyə sadəcə <laughs> Bu da sadəcə ağlımda olan suallar. Mən Septem bu Atrey sponsoru isə Kral Games. Bəli, PlayStation oyunları ala biləcəyiniz sərfəli və keyfiyyətli onlayn mağazadır. Əsasən PlayStationdə Ama Steam oyunları da var yani, PC oyunları da var. PlayStation 4, 5 ve sahip. Bu oyun, hepsinin gördüğünüz gibi PlayStation 5. Biz ise devam edelim ile mazeralara. Sadece olarak bizim... Bu <laughs> nedir? Atam diğer <deyar, gülüyor> prosesi bunları yandırar özgürlüğün zarına ben göre ne ararım? Abi belki yayımdan mühür büyüsü şey yarar. Brock ne demişti? Fire you just get that fire to spread to the bramble. Atəşə alca. Aha. There we go. Oldu işdə, işte, dayan. Oldu olmağına. Dayan, mən heç bilmədim ana ağırdım. Prosto oxları yığdım da yığmağına gözlə görüm onda bura da necəsə eləməyə olar ha? Bir, iki, Alka. iki. Aaa köp olun texnologiyası gözde görüm Burada nesə başka bir şey eləmək lazımdır Sandığı ilə bırakıp gedə bilmərik Bir Ay seni atrey topal Topal atrey Və bu nədir baş sənin atdığın oxun? Paiz sənin, Ay sənin, atam. Of, sənin atanın satslarına nəhlet gözlü. Görüm bunu necə rəy eləyirik. Elə eləməliyəm ki, aşağıda da o ayda. Mən aşağıdakını vurub bir də yuxarı gəlməliyəm. Buna bax, amxa bax. Az yaşda mən. Belə çıxır ki başka yolu yoktu bunun. Yani bir, iki, üç, dört, beş. Çatmadı. Çatdı Sen öyle çatdı deyəsən. Deyəsən çatdı gözü görüm. Gay şey tattı. Her şeyi götür. Ne o Parçalanan mühür yay kabiliyeti. Atres düşmanlar aslında seçen se bir ok ne Kek kadar? Her ke her atışın gücünü artırır. Bu bildiğim. Bu ne Lazımsız Lazım sız şeydi. Götti. Getdi, heç də imaza sandıq açmaq, o boyda əziyyət çəkməyə. Demə, xatırladım ki, biz Odin-in yanına gəlmişik. Atreusun ağlına görə indi Atreusdan uşaqdır. Deyir ki, Odin-in yanına gələcəm, casus deyəcəm babam üçün. Sır bura gəlməkdə məqsədi atasının ölümdən xilas eləməkdi, kahanətdəki kimi. Kahanətdə xatırladım ki, sizə Atreusun ölümünü göstərib. Və Atreusun Odinlə bir yerdə mütəfiq olmasımı deyim, yoxsa Odin-in oğulluğa götürməsi? Burda adamlar kimi səslənir orada deyir. Hə, heç nə, onun qarşısına almaq üçün, amma özü də bilmədən başa düşür ki, e, özü də bilmədən kahanətlə gedir, yəni yavaş-yavaşlan. Yəni, Kahanətdən nə olacaqdır? Ya? Nə olacaqdırsa onun onu eləməyə başlayır. Bu nədir burada adamlar? Adam səsləri. Adamlar? Kimdir ki bunlar? Ev tikilirlər burda. Kömək lazımdır? İtmiş ox, itmiş adam oxşursan. Hə. Hə, yolmaqdaram deyir. Bu tərəfə qoza sur dışında bir şey yoxdur. Divardan başqa heç nə yoxdur burda. Qapısız adı yoxdur. Yox. Yəni Azər tanrısı değilsən amma olsan hər halda bilərdin. Mə? Yo. Midgard. Mən Midgarddayam. Oh, Nə? Yox artıq. Mən də shield edirəm məndə. Loki. Dur ya. Hepiniz mi Midgardlısınız? Yə. Ha. Yüce baba bizi kasavetdən qurtardı. Başımızı saxacaq yer verdi. Oraya gedə bilmərik. Büyü bilmədikcə şəhərə girə bilməzsən. Yoxsa sən bilirsən? Bilirsən, Büyü. Yə. Sir, birazcık. Yoq artıq, divarlardan mı keçsin? Hələ yox. Ha, scoulder, scoulder nə dəla. Tırmanıb keçsəm olmazmı? Ehtiyacınız? Yoq, ölüm qorxun yoxdur sənin? Var, əlbəttə ki, prosu yani çox yüksəkdir də. Bu deşiklər var da, amma Odin bəkləyir. Cədin gözləyir. Gicə babayı tanıyırsan amıq? Deməyə olarkə onun ilk köməkçisiyam deyə olarkə. Oh, o, nə öyrədirdi, rəyciyə bəhmal, heç fikrim yoxdur. Nəçəsə tələbəsi var, bilmirəm. Nə qədər qalaxsın, bilmirəm. <laughs> Dil uzunsana amıq, sən. Surata divara tırmanacam deyir. Oha, məh qubuda divara tırmanmaq mə olur. Şöldür, şey görməzsən çatlarım. Çox mecət yox var, sağ ol amma yalnız getməliyəm. Yox, tırmamaq niyyətim yoxdur. O dinə can borcum ola bilər, amma ölüm borcum yoxdur. <laughs> Aha, mən aminəm ki, düşməyəcənsən də, yerə prosə baxmağa gedirəm, hə? O Hugin idi. Sənin Odins Raven Hugin, Hugin. Hugin və Munin. Ah, hə, yaxşıdır də deyir. Neyse mən dediyim söhbətdə də o quzqunun adı Hugunin və Mun indi. Dostlar və aydanlar haqqında məlumat ara getdi. Hugin və Munin. Dostlar və düşmənlar. Fikir verin, əvvəl burda amma dostlar düşmənlə bir yerdə idi bunlar. Fikir verin, bunları dostlar və düşmənlar bəlgəsinə əlavə eləyiblər, bilmir hansı dost, hansı düşmən ona görə. Grilla. Grilla desən Anqroba'nın o bir tərəfdən nənəsi idi. Mən sizə demişdim, o Huginn və Munin idi, o 2 dənə quzgun. Odinin, Odinin əfsanəvi quzgunları da, babacım, Huginn və Munin. Bilərəm bunu, yox, kimisə yeməy idi, kimisə yeməyinin ya dağdım ki. Hə, nəsə, nə, nəcə dırmanasan? Adım-adım sanırım yaylınkərlərimlə. Bu belə. Ha, Lotçi yaxşı bir nə oxuyursan. Umarım ölümünə tanık olmam deyir. Sağ ol. Mən də həmçinin. Daha ümid edirəm ölməzsən deyir qısaca. Nəcəb Odin bunlara kömək eləyib? Ya həmsə Odinin poxlarıdır, Atreyn başını qatmaq üçün eləyib ki, güya Odin yaxşıdır. Aşağı baxma yaxşı, aşağı baxmağı sevərəm, amma məsafəyə baxmaq üçün, proqressə baxmaq üçün, super səni takip etdim elə. What was that? Nothing. Hey. Ha, hə, yaxşı bacarsan deyir. Nə o yenə yəni də mənəm çünki. Çünki Septemdə atrı idarə edən. Yəni. E, Mənə elə gəldi ki, nəsə çox sütüstə düşmür. O dün düzdür, o dün zındır adamdı elə deyib poxlara baxmayaraq da bütün hamsını elə deyib poxlara görə saysan hamsını, yəni konkret e, sıç oğlu sıçdır o Mənə elə gəldil ki, arada yaxşılığı da olur. Plus da ki, e, Yaxşılıq değilsə 100% onda, yəni ya yə A variantı, B variantı. A değilsə 100% B-dir. B də odur ki, sırf atreynə gözünə girmək üçün eləyib. Nə nəsləyib? Skjöldür. Azgat surunun dışındakı milqarda sığınma kampında yaşayır. Məraqlıdır, niyə o din sığın, milqardlar gətsin ki bura. götür görüm. Burada kimdir? Hansı almışdı çıxmağa çalışıb, yarımçıq ölüb. Getdi. Aha. Bu bir növ elə bir ikinci. Okay. Deməli o, peşəkarla yapa bilərəm. Sadə dırman. Nəsə bir növ Odin-in tələbəsi olmağa gedirik. Hamıya belə deyirik. Hə, kim də ara. Sıx. Qəşəng. O, burada da bir dənə amıq çıxmağa çalışıb ölüb. <laughs> Qırmaq olmaz. Buradan sonra belə. Oha. Hey Hugin. Hikaye anlatmaya ne dersen? Hem vaxt geçer hem de. Aa, bilirdim elə deyəsən. Qaşak. Oha. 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 bunlarla dalaşmanın yolu budur da yani. Aha. Xiyar mənim böyüdü be. E, böyüyünlə rüydüb nə də la. Büyüdü, böyüdü, pınarla böyüdü. Aa, <laughs> əzəm də səpət eldi. Bu məni böyüyünlə şey elib, sarsıdır. Qoşuma gəlmir. Ona görə mən onunla dalaşıram, belə bir kitən atıram ona. Xiyara bax, yamsı dadı. Yamsı dadı nə də da la. Belə söz var məndə. Hardan kəşf elədim bu sözləri? Və bu da belə. Ha, bu 3'e bölünür bölünür. Düştükse. Göydən 3 alma düştü. Yani biri biri, biri, senin, biri, mənim, biri Hortlug. Hortlug. bir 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 senin bir menin bir Yaratıcı hortlak, hortlak bir hortlak öldürün değil ligumlara bölünür. Ama bu yüzden hepsi ortadan kaldırana kadar durma. Yaxşı. Ha. ha. geldim. Göz zinciri. Ah, zinciri aşağı salmadı. Skiyafa. Skiafəddu Fellorado. Ha, burada. Burdan aradan çıxıram bəs. Ha, tam dayanmalıdır da elə. Ha, sü indi. Yenə sual. Hansı varlıq zinciri bura baxır? Düşüncələrinə niyə nə olur? Odin yapyordu sanki. Külünbəzdəki sən də nə elə? Sən və qardaşın elə başa çıxıram. Taking that for a yes. Galiba bu evet deməkdir. Oh, mismarın üstündəyik. Mismar də deyil, dəmir mıx. Dəmirin keçəliyinə baxın. Üstündəki işarələrə baxın. Aşağığa baxma, heç problemdir. Fikir verin, suyun altında qalmış məbəd, məbədin kopyası var axı hər dünyada deyəsən. Yoxsa Teyzazqartda? O Midgardda olmağa məlum məsələ, Azqarda bilmirəm. Fikir verin, hər diyara keçid var. Amma bağlıdır. Yə, siz birnə fikir verin bu dəmirin teksturuna, yəni bunu fikirləşin ki, dizaynerlə işləyib oturub. Yəni necə çətin bir şeydir də bunu düzəltmək. Hələ bu nəhəng divarları, uydur, bizsiz nə qədər mişdi. Nəfəs al və hop. Evet, təvə, get doğ. Əsas prototip məsələni keçdik deyir. Qəşəng, bir dənə də amıx. ölümx Mən lisəzdə amıx sözünü çox işlədirəm çünki dilmə yatıb 1, 2 ən xoşladığım söz. Nə no, sözü id, sözdür də sö yəni. Tam sözçül değil, no, qəşə sözdə değil. Ha nə oldu? Birini öldürdüm, o birisi də öldü. Ona tərə oldu öldü. A, bunun zərbəsi də idi ona yamısız. Ah, ora gəlib də təzən qayıtmalıyam. Onda nə içsinə bəhmez. Aha, aha, nəsə çox tez partladı bu. Gəncə birinci bunu qırağ, sonra da bunu öldürəm. Bu nəsə çox tez partlayır, imkan vermir qatmağa. Va bir fröz zərbəsi gördünüz, o onlara da təsir eləyir. Demə, bundan yenə var ardasında. Onlar yenə var ardasında. Ha, butar burda. Всё. Всё, dağılan kimi ölərlər hamısı. Və bunu bilmirdim. Bu yaxşı məqam oldu. Bu belə, bu belə. Bir dənə də, də gerek çerte gümüşümüzü də götürək. Azından o ölü amıxın əlindəki qızılın gəm gümüşü de. Yazıq da, nə? bu boyda gəlib, gəzib üstünde Sonuncu əşyasını onu da biz götürək. Hörmət əlaməti olaraq. Sən özün də çıxmasan, az sen girə bilməsən, sənin yerinə sənin cibindəki qəpirlər gedər. Nə ki? Buradan belə, bura hara aparır bizi? Yeah. Aha, can varsa döyüş var. Hə, evet, əlbəttə yuxarı. Getdik. Burada nə var yuxarı? Çıx yuxarı. Aha, qəşəng. Orda nə isə var, yaşıl, candır. Oh. Okey. Mən indi nə etməliyəm aşağı düşüm. Mən istəyirəm o tərəfə. A, ah, vəsə so, başa düşdüm. Birinci bura gedək, ordakını götürək. Vəsə so, canım, mən buna görə gəlmişdim bu amıxa görə. Ləhlət şeytana. Amma yox, buna görə də gəlməliyəm. Lazım imiş. Hədir, hər tərəfə eləməliyəm mənası var. Biz on순a çıxanda o qalxacaq o bir tərəfə. Denge ağırlığını sərbəst bırakmak için. Yoxsa o tarafı tullanmalıyam. Nice. Geçer işe yar yar. Here we go. Vay başlayırıq. On kere... Oh, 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 oh. wow! Attı... Wow! niye part deyir öz burada? Başardım. Aha, ilgimleri oyandırdım deyir. İlgim şeyden ha, adviyat şirketi. Sə mədan reklam eləmiş oldum. <laughs> no qəşə şirkətdir. Adamın üstündə Oy, bunlar bayaq, yax, yax, burnum qaşında. Adamın üstündə planet var, çox keyfiyyətli şirkətdir. Ya, divətləri çox keyfiyyətlidir. Mənim burnum yaman qaşında. Niyə? Sən uça bilirsən, mən Oha, nə ağarım? O hənərdim hündürdü. Oha! Oha, nə qədəm hündürə çıxmışıq biz. Kim bulvindir burada heç təsir eləmir. Diyən səri girməyin mənasız yoxdur. Onsudur. Burada kimsə ölüb. Yazıq. Getdik. Aha, burada bu. Azgard çeliyi ver bir dənə mənə. Dadama aparım. Cücə çeliyi, aha, Yığdırasil kərastəsi. Dəyən Yığdırasilin kərastəsi nəyisə yaxşı idi. Nəsə bizə verirdi nə qaldırmaq üçün. Atreya, Adiyan 3000 xalımız var, deyən. Əsl qaldırmaq vaxtından da var. Bu nədir? Ne para parkən, yatarkən R1 düyməsi bu bizdə yoxdur. Gəlin onu açaq. Burda nədir? Mhm, bu da ilə belə bir şeydir. Bu nədir? Atreya simirokların nərədən Neden oldu? Kara büyük patlamaların alan etkisi artar. Gelin götüreyim bunu. Bu ne diye? Arka arkaya yapılan kafadan vuruşlar ekstra hasar. Bu ne Bu ne Bu kaşın söhbəti oxşuyur. Onu atsa bilmirik. Bu ne Belə eləyək hələ ki. Hələ ki. Xəritə, oha, dağın ya için hekəni, ey, divarın yarısına gəlmişdi artıq demə onlar ki. Çıx görüm burdan. Ha, daha kəstirmə yoxdur deyirəm. Biraz da tırmansam, söz. Yəni çox az da deyil, amma bu qədər də o. Aha, burdan bura. Aha, məli başda Kratos kimi artıq ora bura. Ey, Hugin. Mən sənə bir hekayə danışım bəlkə. Bir zaman Loki adlı bir dev var imiş. Odin-in Asgardda dəvətini qəbul etməyə qərar vermiş. Mənə maraqlıdır, Odin buna nə dedi? Yəni Asgardda dəvət elədiməy, nə, nə dedi? Odin Loki-ni sınamış. Helimuson surunu bir başına tırmanmasını bəkləmiş. Aha, qollar yorulub. Və Loki, a! Oy, poğulmuşdum. Ha, hə, Loki nağarmış. Yılmadan tırmanmış. Tırmanmaya devam etmiş. Kolları ağrıyormuş, parmakları uyuşmuş, tik nefes olmuş. Tengi nefes ama tırmanmaya devam etmemiş. Adım adım ilerlemiş. Dedim de Odin bunu sınamaq için belirleyim. Bilmiyorum, biz loxlamağa gelmişik Odin'i. <laughs> Bu də bir də dura bilərəm, daşın üstünə çıxıb. Buraya qədər gəldim. Tamam, tamam, davam elə. Özünür əkdirək verir. Davay, indi, indi duramam. Dura bilmərəm burada. Yəni də durmağa yer yoxdur üstdə. İranlıq. Oy, oha, oha, yarasalar. Of ya. Onsa nəyə girə bilmərəm? Yox. Orman burdan. At oxu. A ah, yox, ox atmayasan. Qırılacaq <laughs> ha nəsə. <laughs> nəsə hiss eləyirəm. Davay, ha, okeydir. Əla, <laughs> yapa bilərəm. Yapa bilərəm. Az qaldı. A, deməyolar ki, ç ordayam. Ba baba jet çatdım, bax. Ba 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 çüt-çüt. Bir atdım, biləndə al at. Davay. A, qolumuzdan kimsə tutdu. Kimdir bu? Salam. Azgardlı yabancı. Hi. Salam. Всё. Eh, what part of the enormous wall made you think? Oh. Visitors must be welcome. Aha, pobudivarın harası sənə göstərdi ki, yadellilər burada xoş baxırlar. Aslan məni Odin çağırdı. The all-father sent for you. Yüce babamı. Harika. Nəchimdə çölə? Ki, Gözlərin nə pisdir? Nə nümayəyidir? O zaman niyə orada asında içəridə değilsən? Where do we ask them together? Gə bir yerdə soruşaq. Bu xiyardan heç xoşum gəlmədi. Bu kimdir belə? Are you finished? Getdinmi? Arvadı oxşur i? Şrekdəki. What could Odin? Odin, yücə baba. Aesirin kralı. Sənin kimi birindən nə istəyə bilər ki? Həsbətəyin mi Odin? O mənimlə Odin arasında. Bu kimdir ki? Bilmirsən elə deyilmi? Məni yuxarı çəkə bilərsən? Yox, çəkə bilmərəm. Hatta iyi. iyisi bir bırakım. No. No, no, no. Yo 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 yo. No, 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 no. En yakışı budur. <laughs> Sağ ol. Dur dur gözde. Baba <laughs> konuğu öldürmene öfkelenmeyecek. Konağı öldürdüğüne göre hesap olmayacak. Yüze baba. Yotun, yotun Loki. <laughs> yotun mu? Yotun. Yani, halkımın, halkımın düşmanı. Düşmanınız değilim. Ayda adam ox oxla gözlerini partlatmak istiyor. Bakın. Ona ben karar veririm. Bu ne dala? Buynuzu zadı var bunun götünde. Dalaşırıq. Bu tarafın Yotun Loki. Heimdall. Sen Heimdallsan? Herhalde yani. Ah, amma Heymdal. Belə şey gözləmirdim. Həllə belə arvada oxşar, transa oxşar bir şey gözləmirdim. Konkret transdır nə bu? <laughs> trans oxşur. Heymdal. Allah, mən saqqallı, yekə belə böyük pişə şey gözləyirdim. Ba belə nə bilim, boynuz taxmış nəmi? Arxasına boynuz taxmış nəmi? Trans oxda. Az qarda içxanına doydu. Yabancı, yabancılar, yabancılar, özəllikdə də devlər bu mənzərəni nadir görür. Yes. Təbii heç çəkinmə, önünə gələni yuritə bilirsən. Müsafir dediyin azcə edəbli olar. Nəysə, fikir verim, bura Azgarddır. Azgardın şəhəri içəridədir, içəri baxırıq. Oha! Artıq gəlsən də getsə, Yücə Baba bəklətməyi bəklətməyi sevməz. Bəkləməyi sevməz. Buna bax, boynunuzna zada bax. Trans Just ask your questions already. Nəsə soruş. Nə suallarını ver görə. Sorum olduğunlardan <laughs> bildin. Bu mənim işimdir. Sıradakı sualı, işin nədir? Sevdiyim diyarı bəladan qorumaq. Belə biləsən mən bəlayam? Mən incənlə tanışdıq. Ha özünü sübut etməyə həvəslisən indən görünür. Yeni bölge açıldı. Aha. Glutchaim, Glutchaimdir buna adı, Glutchaim. <laughs> Ayız təxminimcə. Hörmətsiz, nə hörmətsizdir? Kim hörmətsizsənsə? Mənə tanımısən məni? İnsanlara yardım edirəm, insanlar üçünmü <laughs> gəldin yəni? Hə, xeyr, xeyr, özün üçün gəldin. <laughs> İstədiyini almaq üçün hər kəsə qandır, qandırıb yalan söyləyirsən deyir. Daha kiçiksin, o boru səsində sora tırmanmaqda da amma sən də yalan. Ağzından çıxan hər sözdən deyə şəhərlərin yanğısını hiss edirəm, görürəm. Sənin Azqarda gəlişin yaxşıya getməyəcək. O, Heimdalı uzağa görə bilir. Gerçi üzə babaya yardım edəcəksən və ya hainlik peşində değilsən müttəfiq ola bilərik sanırım. Heimdal. Heimdal Gjallhornun taşıyan Gjallhorn boynuzudur. Boynuz da arxasındakı Mimir təhlükəli və Odinə Mimir təhlükəli və Odinə sapına qədər sadiq olduğunu söyləmişdi. Şərəfsizinizin öndə gedən olduğunu söyləməyi unutmuşdur. <laughs> Zihkin, zihin zihin oxuya bildiyini də. Bununla nə qədər az muhattab olursan o qədər iyi. Aa, adamın oxuya, a adamın ağıllarını oxuya, yəni beynini oxuya bilər, ağlını oxuya bilər. Deməli düşünməməli xayını haqqında. Xanımış mənim oğlum. Xanımış mənim oğlum. Zo, canavar bağla. Ey tu, əjdaha, canavar nə də la. Val, Bald Baldurun əjdahayı ehilləşdirməsi qədər etkiləici sayılır. Balduru Valdur qıtır qıtır çəssən gıçı çıxmazdı. Mə, Mən sə zihinlərinə girərim. Həlləsiz hükmədən. Nə, nəsilə? Beyinlərinə girir heyvanların, elə idarə eləyir heyvanları. Hə, otur. Nə zor heyvandır, ha, xoşuma gəldi. Wow. Bunlar hepsə Azer tanırsan mı? Nə? Tüm azgarlar tanırımsan elə bilirsən? Həmc Golder dedi. Haj hə, Golder dedi isə tamam. O hər şey bilir axı. Ayız da tanrıları qarşındakı Azer tanrısından yaxşı tanıyır. Ha, hə, Azer tanrılarını ancaq Azer yaxşı tanıyır da, yəni. Külturumuz haqqında eşinə bilmirsən axı, deyir. Hər şey bilirəm. Tamurun oğlu Hitmur divarı tikibdir. Tüm hekayə bilirəm. Ciddənmi? Asgardın memarı tarixi haqqında yalan yanlış hekayələrinə ortalaşırlar. Nəysə biz dəyər iki divarın tarixini bilirik. Bu da deyir ki, hə, yalançı tarixi oxuyub gəlmisən, nə bilirsən? He? Sən düzdür, babanın fani bir reis kimi şişinməsinə də özün varmı? Mən zətkəcox. Arası böyük köşkdür. Vicə baba kəndə əlləri ilə yapmışdı böyük köşk. Bu durum keyfini kaçırdıysız günüm. Doha büyük şöşk Odin'in şeyi də ev elə bilək. Просто bir nəsə şəhər balaca da elə bilə. Ha? Fikir ver? Amma yox da qalan divarında lazerləri e qoruyur, burdan da yoxdur keçid. Yeri gəldiyində ortaya çıxar, yanlışmıyım? Deyirəm də bunun gözlərindən bilməy olardı ki, bu nəsə ha. Oha! Qəşəng. Canavara elədim də elə digər hərəkətə yox. Hey. Talim kuklası gətirdim. O elə bilən modla gedirik. Məsələ bu şuki gerçəkdən haylik peşindəsən deyir məncə də. O izlə yüzə babaya yaxlaşmana izin verməm. Belə davam, bütün aptal nomralarını göstər bana. A, oğraşa bax, çox bizdir. Mimir düz deyir, çox təhlükəli. bütün bizi bunlarla dalaştırır ki bizim bütün ıı, idman döyüş hareketlerimizi göstereyim buna. Aha. Dev sen kim olsaydı bütün devler bir iki tane döyüş udardılar belki. O birse de gözdür ki zərbə vurum. Bunlar da en heridi de yani. Aa, çok sıkıcıydı. Sırada kim var bil. Bize babaya bekletecek misin? Tuhaftır, bekleteceğim sanırım. Evet, aslında bakarsan gayet de bekleteceğim. O, uğraşa bak. Yüce... Olamaz, o oh, atıyor, yandık. Bu yüzü döyecek bu. Vay canına, oha. Buna bak, nasıl yapıyor bunu. Buna bak, şeye göre koymuyor Umarım başka numaraların da var. Onu görmeye engellemezsin Mezarından görürsün artık, deyir. Xiyara bax. Cındırın yekəsinə bak! Oy şapalak koydu boynumdan. <laughs> e, elinden gelen bu mu? Bunca zaman nasıl sağ kaldın? Bundan da dalaşa bilmirəm. var? Evet. Sinek sırığı gibi devam et. Xiyara bax ya, Kratos olsaydım bunun peçinə odun qoymuşdur. Why be? Mənim mənzur gör loqiyamı dərin hayal kırığına vurdum. Ayağa durmağını mən tövsiyə eləmərəm. Gözlərinə bax ey amıxın. Ah, bir sənə istəydin. Nə oldu? Və çimdir? Keç bunu. Keçsunu. Tor. Hoşuna gitməsə də o yüzə babanın qonağı. <laughs> Məndə deyirəm bu nəyi idi, deyir. <laughs> Ay sana mə. Bir attım, daha atsən səni üzərəm ha, ciddəm. Ha, məni nə ilə durduracaqsan məni? Gözümün içinə bax. Sən de. Sən xəstəsən. Loki. <laughs> Loki. Gəlmişsən. Böyük şərəf doydum deyir. Hemdalla tanışdın deməli. Məmnun ağıllar oxuyur. Çocuq saxtakar yüzə baba. Bu dəlikanlı ki, kendisi qonağımdır. Torpaq çindədir. Palçağa düşüb izah eləyə bilərsən özünü. Sənə xəyanət elə, sən xəyanət eləməyə gəlib. Doğru mu Loki? Hələ gəlsən, hələ gərsən, şey. Mürtdəşiram, təbii ki, xəyanət peşində. Hey, Yoxsa niyə gəlsin? Bana güvənməsi üçün hənüs bir səbəb vermədim, amma kafasında böyük suallar var. Və məndə də bir çox cavab var. Nə gözləyirsən? Davay get. Səbə səbə. Sən də get, təmizləndə davay. Trans. Ama yüce baba. Oh, no. <laughs> Söyeldi ya hem de al... saçın oldu. Ha? İlk fırsatta <laughs> beni öldürürsen iyi Gördün mü? Ne? Ben selam Daha kırıl <laughs> <oldu> ya burdan. bunlar. Adamın bu var bilirim. Algısı güçlüdü <laughs> ama <laughs> bazen düşünmeyi unutur. <laughs> Bu roman gərəkən yerlər var. Odin, dəvay mənimlə gəl deyir. Oy, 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 bir şey demisiz ha. Bir torun səsləndirməsindən kim məşğul olubsa, çox zor səsi var. Yəni torun o xarizma, səsi super, xarizmalı səsi var, super. 2. Odin çox şirin baba oxşuyur. Belə şirin də, uş. Amma Cındırın yekənsə də aldanmayın bu hərəkətlərindən gələcəkdə görəcəksiniz. Gələcək, Gördüz Semdal deyir ki, xəyanətə gəlibdi. O cünd deyir ki, yəni də, yəni xəyanətə gəlibdi, atırıq. Prosta, yəni heç bir səbəb verməmişəm mənə güvənsin deyir. Beynində çoxlu suallar var, mənə də çoxlu cavablar var. Başaşdı söhbəti. Və çox şirin idi onun danışığı sadə. Yadımdan çıxır aradı Cındırın yekəsi olduğunu. Davətimi qəbul eləməyənə babam bir şey demədi. Babam haqqında danışmasaq olar mı? A, demə o qədər pis də? Hə, ha? ha, haqqı var. He is not exactly getting an unbiased view, but you you're curious. A, deyir ki, mənim keçmiş arvadım və keçmiş işçim kimi nəzərdə tutur. Yəni onlar kimi deyəsən də, sənin yenə beynin, sən maraqlısan, burunuzunsan. Açıq fikirlisən. O, oh, wolf kürlər. Mist, mist. Hiçrar həssas olmayın. Sənin açıq danışacağam Loqi. Şur kaçırdıqdan sonra təklifim hal-ə-kəçərli olduğu üçün sanslısan, amma onunla vaxt keçirmək də başlığı başına bir cəza zətn. Ən azından memi respiri anlayışını itirmədi. Ah, nəysə keçmişdə qaldı hamısı indi. Həmişə qavağa baxmağı sevirəm. Hop hop hop. Dədim, onları tərlim eləyin, əlinizdə qırın yox. What you do when I'm not here? Allfather Queen. Üzə baba, kralı çəkmə. İnherləri qutma. Ku... Yeni bir Valkür kralıçısı var deməyə? O oh, yeni kralıçı. Şeyn heyləri yəskar amma Valhalada kafaları biraz dumanlı çıxırlar arxaladan. Mən yenə elimdən gələni yapıram. Yaşarkən kim olduqlarını hatırlamamalarının əmələnənməsi səncə də de, əhəmiyyətli deyilmi? Bir kimliyin olması hər şey anlam qatır görsən. Brocka. <laughs> A. Bahaladan gələndə beyni dumanlı gəlirlər, onların xat ə, yaddaşını qaytarır onlara, şəxsiyyətini. Ad verir, görsüz təzən yana, nəmən əmnə. Getdilər dalaşmağa. Okay, next stop. Sıradakı duracaq. Nə zor çomağım var, ha? Hə? Ha, hə, kitablar da gəldi. Bunlar onun üçündür deyir. Kitab qurda olduğunu. Aha, hə, sənə. Bunlar şəxsi kolleksiyamdan ufak bir parça. Şəxsi kolleksiyasından kiçik bir parça. "Yorgən, yaho, yenə mə mantar yaptın" deyir. Bax, təklifin üçün sağ ol, amma məndən nə gözlədiyini tam da başa düşmədim. Şimdilik yalnız qonaqsan loqey. Hər şey sırayla. Sabittir dur Karol. Sa Hörmetsiz değil istemiyorum ama bilmeliyim. Hizmet, ele, hizmet elemeye gelmemişim. Öğrenmeye... Aha aman ne önemli Thor da öyle Erilen 2 dakika ay kalsın Thor da bu arada yarı div daha deyim size Yarı tanrı yarı deyib Yani anası div olub Thor'un Gömsüz özü eşşək boydadı. Yəqin çurun da anası dib olub. Yəni nə bilim, bilmirəm. Natureun gözlə, gözləri şeydi, dib gözlərdi. Diblər hədiyyə verib. Okay. Ayda mən aradakı yazılardan qaçıtdım, söhbəti tutmadım. Okay, Bu bizi yaşayılır. But... Hə, hələ demir hələ bax. Beyninə çox salma deyir. Sən marağını çəkəcək bir layihəm var kimimizinsəndə aydınlatmaq üçün bir fürsət ayılanmayın. Bəs ailəm, dostlarım, kimsə zərər görməsini istəmirəm. Niyə ki, bir nincidim ki, kimisə, hatırlasan, başdan bəri tək istədiyim atəşkəs idi. Bax, bura qədər gəlməsən, qayğılanma, yox, hər şey yolunda. Odana yaxlaşdıq. Sənin otağın buradır. Otaq mı? Evet, burası. Cərib getməkdən özgürsən. İstədiyini al, ətrafa gönüllücə qurdala. Sən mənim ə, məhbusum desən, <yükranın> və mən də sənin atan deyirəm, bir yəni. Üzə baba, ilgilənməmiz gərəkən bir durum var. Oo, sif, sif, Loki. Loki, Olala, o, şey, qonağımızı görmədin deyəsən. Locia salam de. O la la, sən kimsən? O bumu? Burda. Evimizdə. Nice. Nə gözəl. Diploma diplomatım, diplomatım, <yükranın> səfirim. Yeni Midgard-da hər şey yolunda mı? Yeni Midgard Və ha. Multezelər yiyi. Məsələ düzərlərdə düzərlərlə bağlıdır. Mağlum kişi döndü. Hə, action. <laughs> Topları burax, bir yerə daha gedəcək onlar. Sifə bağaz, gözlə görüm oh, tanışma, faslım, o lalla siflə tanışmı faslı marşrısı sensə keçdi. O qədər soxu davrandı ki, bir an modiya yaptıklarımı bildiyimi sandım. Yo dio yaptıklarımı bildiyini sandım. O isə Hoy heç kimsə tanık olmadı amma babamı suçluyor. Oluşu da yeterince kötü. Üstündə üstlük evlerinde kalıyorum. Kendi güvenliğim için ayağının altında fazla dolaşmasam yaxşı olar. Deyən sif kimdi kesif? Ki torun arvada olmasın bu. Amma yazardı torun arvada olduğunu. Modi Modi ilə Magninin torun oğulları idi onlara. Neyse bilmirəm hala ki şef kimdir. Yadımda, yadıma da düşmür miflerden. Oha. Evet geldim. Harada da o. O mu? Şey orda, Yüce baba efendimiz. Kimdi o? O kimdi ola? Şaşkınlıkla, a bu xiyar. Göt hanımır. Şef. Bu iş çok uzadı. Şimdi problem nedir? Ölüm tuzakları yapmaya çalışırken ne sorun olabilirim ki? Tasarımlar Biraz yaxşılaşdırdım. Bu add. yaxınlarda. Nə oldu? Yəni sıxıntı çıxarmaqdan kaçırsan? Uşaqmı bu? Çift çürənirsən. Bax Durlin, adı şarab elənirsən. Əslə yaxşı yaxşı görmürsən ha hə, gözümə deyir. Hə, nə oldu? Bax qulağınızı açın your entire economy. Və i xədiyətinizin can damarı danışır. Sizə güvənim tam olduğunu bilin. Bu maşınları söz verdiyi kimi təslim edəcəyinizə bilirəm. Zamanında büdcə yaşmadan və əlbəttə sap sağlam. Düzəcələr Cü mən heç söz üstə buraxmadılar. Bundan sonra da buraxmazlı deyil. Gözəl. Bunlar nə var ki, burada düzəcələr, maşın düzəldirlər, tələlər. Oha. Ha, yenə teleport. bürokratlar. Hadi bakalım evlat, sen biraz dinlen. Cevap arama işine hazır olduğunda da koridorun sonundaki çalışma otağıma gel. Oha! Unutmadan istersen üstünü de değiştir. Yeni İrfan, Odin kaydı. Odin haqqında duyduğum onca korkunç şeydən sonra bana da bu qədər sayğılı davranan birini görməyi heç bəkləməzdim. Amma çünki Odin xoxur də nə sənə xoxur çünki bilir ki sənə hərmətsizdəlirsən dədən. Sən bütün ətrafındakı hamısı şuxaq sayır. Ona görə sənə istədiyini verir. Yəni səndən böyük kimi davranır, sənə hörmətlə davranır. Evimizdə bənaz qarda dəvət etdiyinə də öylə idi. Buraya gəldiyimdən bəri də bana və düşüncələrimə gerçəkdən dəyər verir, kim verirmiş kim idi. Əlbəttə fazla güvənəcəyəm, bili güvənməyəcəyəm bilirəm. Yenə də sözünü dinləyən birinin olması gözəlmiş. Yanında umduğumdan daha görəndə hiss elirəm. Bakalım bana nə tür cavablar verəcək. Bu nədir? Paltaş kafı. Asgard demirciləri tərəfindən dölmüş lokiya tam oturan zırh topla. Ona geyinə bilərəm deyir. Koloncunun azimi ezer yayı götür. Harika bu şarik nedir bəs? Runik dolum. Wow, Oha it. işime yarar. Teçhizatı zatı geliştir. O geliştirebilirim. bilirəm. Yeah, Aa Azer yayını eləyə buna. Normal oklar aniden atılır. Asgard prensine layık bir yay. Pahalı önəmli ölçüdə azalır dolum. Yay kabeletləri və runik çağırılanan dolum. Hə, ha, durum hasarına üçüdə. Nəysə hələ ki ikinci səviyyə gücləndirməyin mənası varmı? Gəl biraz qaldıraq, birini qaldıraq, ikinci səviyyəyə lazım on suitsa da qaldırarıq. Özel əşyalar, aksessuarımı pərvassız gücləndirməyə tamamilə dükəndiyinə verilən tim hasar artar. Mihir oxları sonik oklar artırmış durum hasar verir. Runik oklarla düşmənlər patlayaraq çevrələrini önəmli ölçüdə zərər verir. Qəşə şeylər elə bilər amma fikir verin, önəmli ölçüdə, orta şiddətdə, önəmli ölçüdə. Gəlin bunu artıraq, gəyənirik bunu. Partlayanda elə bil ətrafa zərbə verir. Burada var məsələn bu 3dür, maksimumdur. Bu nə? Dolu bir stadakdan atılan ilk runik ox böyük ölçüdə daha fazla zərər. Yox. Yo yo yo, bu lazım de, bu xoşma gəlmədi. Gəl bunu eləyək. Gələn bunu eləyək. 12-ci səviyyəsində qaldıraq. Götürdüyüm hansı idi? Götürdüyüm hansı idi? Gözdə zırh. Ayzi oha. Ne zor görünür ala Ezer üniforması. Unifo Aksesuar. Burada birini çıxartdım bu ideler unik dolum. Ha bu. Bu lazımdı bizde. Ölümcül infak. Vum. Ha fırtlatış. Vum. Hafizi fırtlatış. Bunu değişirik. Ha. Şu. So. Değen halımız Halımız var yetene kaldırmağa. Qaşşay xalımız da var. Gözde bu ne nədir? Bunu götürək. Nağdı. Bunu götürə bilmirik. Ay da bunu niye götürmədim? Çıxarda bilmirəm bunu. Yeteneği için A, dev devre dışı da bırakmak olur. Niye? Gelin bunu alalım. Onda hiçbir şey yok. Kaldı. Şu. Oha, ağlımda böyük-böyük suallar, böyük-böyük suallar. Oha. Nəsə gedək görək. Odin deyir mənə ağlı o oh, bu kimdə la? Oha. Asgard-la Garden. Loki deyilmi? Olaydakı ironiyə baxarmısan deyir. Burası onun otağıdır kimin? Qardaşımın, qardaşın, Modi. Ha, qardaşın. Really? Diddi ammı, bilmirəm no idea aha aha artıq sənin tadını çıxar turut torstodür nə sakit ol yerini almaqdan nəsir balacasan bu otaqçılar rahat olma moğdi nə məni öldürdüm elə onsuz daha iyis locha qəsni İnan məna. A! Öldürdüm deyə, öldürdüm deyə pis olmadılar. Deyər daha yaxşı öldürəm isən. Yığın zındırın yəkəsi idi. Gəl arxamca o. Qılınzını unutma. Aha, bu da torun baltası kimi deyən. Oha! Ə, çağırmalı A birləri təmizləyir. Əyləncəli <laughs> adam oxşur deyim sizə. Bu burucda burucda yerməyinə baxsan canım. Hə, nə tür bir qılıncı o? Yeni. A bir dənədir. Babam Valkur eğitimi üçün verdi. Valkur eğitimindəmsən? Vaxtın varmı? Böyük salona gedirəm amma işim varsa. Böyük babanın çalışma otağı so tərəfdə. Deyən Hazır olunca yüce babanın çalışma odasına getdi. Yəni hazır olunca dediyim. Bununla gedə bilmərəm bəs. Ha hə, bu belə getdi. Və nəsa Valkur necə olurlar? Əvvəla ən iyisi olacam, böyük babanın fark etməsini bəkləyəcəm. Sonradan babamla ikisinin annəmi ikinə itməyə çalışacağam. Bilir misən, babamla bir sürü Valkurla qarşılaşdı. Niza, nəharda? Söz ver izahat edəcəksən, hamsını danışaşsan, söz. mütəfəqqər araştırır. Şarabın dadında bir şey var, deyir. Sif. Xeyr yox, haqsandır. Anne, Loki ilə tanışdınızmı? Kimdir səni mi bulaştırdı? Aa, Torun arvadıdır bu. Dostca davranıyorum, hə? Elə də diplomatik deyil, deyə bu kimdir bilirsən? Babasının elədiklərini, atasının. Ondan nə istəyir acaba? Anna, annəs, yapma, bəs də məni utandırırsan. Sonra danışarıq. Yeni yetmə qız kimi davranır, ya, bu. Da. 4də 1 divdi də bu. Olamaz, yanlış bir şey yaptım hər halda. Ona hədiyyə verim. Onun adına özür dilərəm. Anna, ana da da hər halda so, yana. Biraz danışaqsa or... iş başına getməlisən dayı. Biraz dolanaq, gedəcəyik. Ardan çıxıb gəcəcək. Nətar gəzərik. Burdan çıxırıq. Qaçsam demək, kaybolarsam məndən bilərlər. Yəni gedəcəyik də? Deməsən gəzəyik. Bax, üpbabam sənə nə yaptırır bilməm, amma unutma ki, kendini qatılmamaq üçün bir fürsətdir. Lütfən bir-birinizə etikləmə çabalayınz heç. Ha. Yeah. Nə oldu? Alay, kişi bir yerdə danışdı. Kimlə danışdı? Bu kimdir? Heymdal. Ay amıxsənə. Ona yaxınlaşdım deyə başladı danışmağa. Deyən bəs sən getmirik gəzməyə? Səni başa düşmədim. Yanma şibyon qoydular. Arxamda gedib hər yerdə gəzəsən məndən. Burdan çıxırlar. Yo, ora mənim otağımdır. Orda anamla atam yatır. Ə, dərbil yıldıram atası ıı, tanrısının xoruldamağını eşitmişəm deyir. <laughs> Narahat olma deyir eşitsən. Buna <laughs> deyim sizə, torda həqiqətən müəyyən bir xarizma var. Hə, orada durdu da getmir. Nəysə belə çıxır ki, bundan sonra gəzməli olacağam, indi yox. Yoxsa gəzmək olar. Qo bir dən bir az foranax istəmirəm, yenə hey, isə qaçıram. Fikrini mi dəyişdinmi? Gedək. Gedək də gəzmək istəyirəm getməyə. Burası yoxdur axı. Mən yəni, getməyə yol yoxdur. Gəl aç qapını. Atsa qapını gəl. Burdan da açılmır? Burdan da açılmır. Seçim vermir. Yani gitmek kimi seçim yoktu. Yani çünkü kapı bağlıdır da yerden. Onda belə çıxır ki, birinci o biraz danışmalıyıq. Ondan sonra da ıı, e, yakin ki seçimler veriləcək. Az qarda xeyli var yakin şehir üzere. Ya nə bileyim. Sonra görüşürük. Trud. Trud haqqı. Evet başa çürəm deyir. Yes. Ha, yes, evet. Başımı sallayıb hə deyirəm, başa düşürəm. Nəsə-nəsə. Mən aha aha. Gəl. Yaxşı, başa düşdüm. Tamam. Hıh. Quşla danışır. Quzqunla. But sensin əslində mənə imkan verməyən danışmağa. Yox, bu gün sağır deyiləm. Gə qajalahorna dayırdı. Yəni nəyin o vurdu adam onun? Deyən qajalahorn haqqında nəsə götürdüm ə gajalahon şeydi heimdalin boynuzu bu soğurradım elədir bu nə də la bu nə qılıncı mən sadəcə buna baxırdım o eşki şeyəmi kim bilir nə zaman nəməndədi o oha nəsa bizdən xoşu gəldi qılınc Adım var. Ingrid. Hakikaten. Ha niye de yok? Çok sevdiysen senin olsun. Ciddi sen. İşin bir e, parçası mı düşün? Sağ ol ama yani hakikaten. Bir de bana pis değiller. Hadi yürü. Ay seni köpay oğlu uğraş kök koca kaftar. De bir de bana pis değiller. Pis deyicekler de ne bir Ah, loch da çox asan aldanır, e, hərsiyə. Rəica edərəm, amma təzə qılıncımız oldu. Odinlə yürü. Odin bizə qılınc verdi, Ingrid. Odin'in çalışma odasında böyürlü bir qılınc buldum. Adi Ingrid imiş və burada olduğum müddətə bənlə qala bilərmiş. Qınından çıxarıb bir şeylərə saldırdığımız zaman çox xoşuna gedir. Demək, qılıçların da canı sıxıla biliyormuş. Azaba nə, nədə, nədən gəldi? Ingrid, Ingrid, Ingrid. Mənə çox tanış gəlir əslində Ingrid adı. Amma yadıma sala bilmirəm nədən. Yəqin heçəyə zaman taparıq. Deyər xoşu gəlir nə isə vuruq dağıtmaqdan və Odin dedi ki, işin bir parçasıdır, yəni burada olduğu müddətə səndə qala bilər. Amma mən ilə gəlsə sonda oğurub qaçacağıq. Loki, gəmenə xoş eləm. Çox nəzakətli davranıb. Hər kəs məni çox yanlış anlayır, ə, tanıyır, səh tanıyır. Dəd gud snablim döyüş falan həm şeyləb sizə övəcəm də olub, yox. Aslında stadiyim bilikdir. Cavab istəyirəm sənin kimi. Başlarınız xışdığında bizə sığınırlar deyir. İlahi təsərrübulurlar, nəsa danışır kimdən danışır? Hamısı göz boyama, uyu da kitabına bax. Bəlkə ki, bizim dərdimiz nədir? Biz nədən burdayıq? Tək qayemiz fanilərin həyatına anlamlı qatmaq mı? Yox. Və onu sübut edən bir şey tapmışam. Ölümlülərin deyir, həyatını ancaq qurdalamaqdan mı? ibarətdir bizim işimiz. Bu nədir? Əsl məqsədim. Hiss edirsiniz, deyilmi? Qurd. Sanki içində bilgi, gerçəklər var. Həqiqətlər, bütün gerçəklər, bütün gerçəklər, bütün cavablar. Niyə burada gəldik? Qədərimiz necə dəyişdi? Ragnarökün asıl qarşısına ola bilərik, necə öyrən öyrən öyrənə bilərik, sevdiklərimizi xilas edə bilərik? Əşitdis, səvdiklərimizi xilas eləmək. Odin nəsə tutub, temanı nəsə deyəsən tutub. Nəsə planı var Odinin. Necə? Ya üzə tutub temanı, ya da ki, prosta Atreon Atreosun damarlarını tutmağa çalışır ki, hərdan yanaşma gətirəndə ya hərdan yanaşam. Onu bulduğumda gənc bir tanrı idim, deyir. Ömrüm incələməklə keçdi. Hər o ipucunu sonuna qədər qovaladım. Nihayətində buna olaşdım. Maska. Maska parçası. Gördünmü? Aynı mistik enerjiye sahip. Bu yarı, kiri yarı kaçdı. İçeri baka bilərmiiz? Təvsiyə etməm. Oha, bir göznəlik itirib, yəni. Qırıq maska nə üçündür? Yazıları, ta yazılar tanıdıq mı? Doqquz diyardan deyillər. İçin-için yanan obsidiyanispita. İçin-için yanan qopraq və obsidiyan qovulduğundan. Asla verilməmiş bir savaşı meydanından. Əminmisən? İpuz suyu ilə anlamını bilirəm. İpuz suyu anlamını bilirəm. Nəymiş? Mənimlə çalışmaya davam et. Öyrən. Kimsəyə öldürmən gərəkməz. Babana ya da özünə ihanət etməyəsin. Hadi amma aynı hisləri paylaşırıq. Cavablar ordadır. Onları tapaq. Baxsana, yazıyır şakır şakır oxudun. Heç nə olmamış kimi deyir, yərdəm yəni. edəcəm deyəlim. Nə yapacasız deyir. Tor. Bura gəl. Abunə eləmə. <laughs> Sərhədə biri pozunu izləməyə var. Bunu və şu sinsi yarmayı al. Necə baba? Nədə çıxacaq bax. Bir söz verə bilmərəm. Söz istəyən yox. İyi avlar. Sən üstünə getməişdinmi? <laughs> Allah bizi tordan göndərər. Bunun oğlunu öldürmüşəm hemen. Oha. Musulfaim. Mus behind. Mus ruham. Masxanın qalanı burda. Dice babayızı buraya buraxdı işdə. Işte. Nə sandın? Çək də. Aylanma da işini yap, nə isə başın qatmadan işini gör. Onun qarında yarıq var. Gördüz? Onu desən Kratos qoyba, sağalmayib yarıq. Yoxsa ardınca başqa şeydən. Oha, ha, nəyə gedirik? Ne bilim? Ne bilə məmsən? Bizə babaya görə nə yaptığını bilməyormuşsun. So Taxta ilə. Maskeyi kullanmaq üçün düyməsini bas. Maskenin rəhbərliyi, maske atıroysan hədəfi ilə uyum sağlar, doğru yolda olduğunu işıq saçar. Oha. Oha, Mosulheim, oha, va, alovların diyarı, şeylərin cəhənnəm kimi bir şeydir. Oha. Deməli söhbət nədir? Bu maska Atreosun yuxusundakı maskadır. Yadınızdadır, orada havada maska uçurdu. Həmin o divarda ə, havadakı qığılcımın yerində elə bir maska uçurdu. Elə onun kimi bir şeydir. Ə, və maska Loki ilə bağlı bir şeydir. Loki adınla bağlıdır və maska bizimdir. Mən elə gəlir. Sonda deyə niyə? Çünki, çünki ə, Yadınızdadır, ə, maska taxıb yaşıl belə xiyara dönən bir dənə Jim Keri ilə başında oynayan ya baş rolu Jim Keri oynayan bir maska kinosu var ha. Həmen orada həmen maska ikinci bölümündə o maska filminin. Həmen o maska lokinindi. Yəni sırf məlumat bildiyim bu qədəmdir. Başqa mifologiya əsasında heç nə bilmirəm. Bir dənə prosta kinodan bildiyim məlumatdır. O maska lokinindi. Mənə elə gəlir ona görə ki bu maska da lokinin olacaq ona görə də. Və nəsə Yazıb ki, heç dövülmemiş savaşdan, meş savaş meydanından gelmiş bir e, obsidian ve qığılcımlarından ibaret bir maska yaradılmış. Mənə elə gəlir ki, bu maska e, Musfulheim'de, ya burada da onun da parçası, qalan parçası. Ama e, bu maska bu zamanının maskası değil, geleceğin zaman maskasıdır. Yani məncə Ragnarok'dan bu da keçmişe gedib gəlib, yormuqan kimi. Mən bu sadə fərziyələrimdir. Heç harda oxumayacam, heç harda baxmayacam. Sadəcə fərziyələrimdir, sizlə bir yerdə həqiqəti biləcəyik. Mən isə bu bölümü burada bitirirəm. Bu yanda gördüyünüz dümbələk tordur, oğlunu öldürdüyümüz o idamiyol, onların adı da da. Mən Atrey və God of War Ragnarok seriyasına baxırdım. Seriyanın sponsoru Kral Games, ətraflı məlumat, rəylərdə. Sağ olun, növbəti bölümde görüşənədək.